Qeyri-sabit hava şəraiti oktyabrın 1-inə dək davam edəcək. Respublikanın bəzi yerlərində yağıntının leysan xarakterli intensiv, şimal-şərq rayonlarında isə güclü olacağı gözlənilir. Paytaxtda havanın temperaturu 20-21 dərəcə olacaq. Bunu Real TV-yə açıqlamasında Milli Hidrometeorologiya Xidmətinin Proqnozlar Bürosunun direktoru Gülşad Məmmədova dedi. O bildirdi ki, Sentyabr 28-ci səhər saatlarından başlayaraq ölkə ərazisində hava şəraitinin dəyişildiyi müşahidə olunur. Ara bir yağış yağır. Bəzi yerlərdə isə yağıntının intensiv olacağı ehtimalı olunur. Qeyri-sabit hava şəraiti oktyabrın 1-i gündüz rəq davam edəcək. Ara bir yağış yağacaq. Ayrı-ayrı yerlərdə isə yağıntının leysan xarakterli intensiv, şimal və şərq rayonlarında isə güclü olacağı ehtimalı olunur. Dağlıq rayonlarda isə qar yağacağı istisna olunmur. Qeyd edək ki, oktyabrın 1-i gündüz saatlarından yağıntının tədricən kəsiləcəyi və gün ərzində yağmursuz keçəcəyi gözlənilir.